Ağəli, Küçəli, Dədəli, Gəncəli. Sən qadan alım, hə? Gəncə yeməyi. Mükəmməldir. Adını bilənlər yazsın. Hazırlanması yaxın otur. Yağı yaxşıca əridirik dostlar. Ətimizi əlavə edək. Ətin özünü qaynatdığımız bulyon, bax, başdan ayağa vitamin deposudur. Əlavə edirik. Qaynar su əlavə olunur. Noxud danışdığımız kimi ağciyərə, böyrəyə, qaraciyərə, qurtlara qarşı həzmə çox gözəl dəstək olan, fayda verən mükəmməl məhsuldur. Əla. Əlin duzu. Sarıkök dostlar. Ürəyin bir nömrəli dərman olan zəfran əlavə olunur. Yaxşıca qarışdıraq dostum. Ah. Hə. Artıq iyindən bəllidir ki, möhtəşəm bir yemək alınacaq. Əlavə edirik alçasını qəşəng və şüyüdün gördüyünüz kimi çubuqlarını. Yaxşıca qarışdıraq. Yaxşı yuduğumuz, isladı qurutduğumuz gözəl düyüdən əlavə edirik. Gözdə də qatlaşmanı gözləyirik. Qatlaşacaq olacaq mükəmməl. Artıq hiss edirəm nə yemək olacaq. Arda Şef Bacayıxında. Gəl iyi də.